Qastrol çərçivəsində iki tamaşa nümayiş olunacaq. Tamaşalar gün ərzində müxtəlif saatlarda 3 seans olmaqla 2 gün göstəriləcək. Az yaşlılar üçün 3 donuz balası, böyüklər üçün isə qohumlar tamaşasının nümayişi planlaşdırılır. Qeyd edək ki, böyüklər üçün nəzərdə tutulan və ilkin variantda Kalmıq teatr truppasının ifasında səhnələşdirilən qohumlar əsərinin müəllifi azərbaycanlı dramaturq Əli Əmirlidir. Tamaşa Kalmıq Dövlət Teatrı və Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının birgə layihəsi əsasında hazırlanıb. Bu qastrol səfəri teatr maraqlı eksperimentə də imza atacaq. Belə ki, ötən 88-ci mövsümdə Kalmıq teatrının bədii rəhbəri, Rusiya Federasiyası və Kalmıqyanın əməkdar incəsənət xadimi Boris Manciyevin hazırladığı qohumlar tamaşası, Dövlət Gənc Tamaşaçılar Teatrı və Kalmıq Milli Dram Teatrının aktyorlarının birgə ifasında təqdim ediləcək. Festivalın bağlanış mərasimində məhz bu tamaşa nümayiş olunacaq. Qeyd edək ki, Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrı və Kalmıq Milli Dram Teatrı arasında artıq 5 ilə yaxındır ki, qarşılıqlı yaradıcılıq əlaqələri davam edir. Kamal Yaşar, İlkin İlqaroğlu, Bakı.